Vaxtınız xeyir, mən Emir Gözalov. Bu videoda sizlərə məşhur giflərdə öz şəklinizi necə düzəltmək olar, onu göstərəcəm. Tətbiq həm Android, həm də iOS istifadəçiləri üçündür. Play Store və App Store-dan Murpin adlı tətbiqi yükləyirik. Yükləndikdən sonra qeydiyyatdan keçirik. Twitter, Google və ya şəxsi mail vasitəsilə qeydiyyatdan keçə bilərsiniz. Mən daha öncə keçdiyim üçün avtomatik olaraq daxil oluram. Daxil olduqdan sonra sizdə də belə bir mesajlaşma ekrana çıxacaq. Hamısını OK verdikdən sonra şəkildə gördüyünüz formada öz şəklinizi çəkirsiniz. Daha sonra isə istədiyiniz kifə daxil olub hazır olmasını gözləyin. Hazır olana qədər sizə ingiliscə suallar verib başınızı qatmağa və öyrənməyə kömək edir. GIF-dən asılı olaraq minimum 5 saniyəyə hazır olur. Hazır olduqdan sonra GIF-in üzərinə həm yazı yaza bilər, həm də yazmadan sosial şəbəkədə paylaşa və telefona yükləyə bilərsiniz. Yuxarı sağ hissədə isə ayarlar və çıxış mövcuddur. Həmçinin simaları dəyişmək də mümkündür. Açıq, açıq, açıq.